Bugün sizinle daha bir uğurumuzu paylaşacağım. Enara Hanım'ın her iki gözünde müsbət eynek nömrələri var idi. Həm uzaqda, həm də yaxında cisimləri bulanıq görür və oxumaqda əziyyət çəkirdi. Bu şikayətlə bizə müraciət edən pasientimizin hər iki gözünün müayinə zamanı hipermetropiya olduğunu gördük. Ona əməliyyatdan öncə əməliyyat olunarsa necə görə biləcəyini göstərən korreksiya verdik. Elnara xanımı bu nəticə qane etdi və ekzamer lazer olmağa qərar verdi. Hər iki gözündə ekzamer lazer həyata keçirdik. Hal-hazırda həm uzaqda, həm yaxında cisimləri %100 netliklə görür. Mən uzun müddət zəif görmədən əziyyət çəkirdim. Lakin əməliyyat olunmağa ehtiyat edirdim. Gülşən xanımla tanışlıqdan sonra o mənə bu əməliyyata inam yaratdı və mən bu əməliyyata razılıq verdim. İndi 100% görürəm və bütün görünməsində zəifliyi olanlara Gülşən xanıma müraciət etməyini tövsiyə edirəm. Əziz izləyicilərimiz, əgər sizin də uzaqdan və yaxından cisimləri bulanıq görmə kimi probleminiz varsa, eynək istifadəsindən artıq yorulmuşsunuzsa və bu problemdən bir dəfəlik azad olmaq istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Biz sizi təhlükəsiz və ağrısız ekzamer lazerlə bu problemdən bir dəfəlik azad edəcəyik.